Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-a olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmətlidir. Prezident İlham Əliyev Rusiya Federasiyasının Xarici İşlər Naziri Sergey Lavrovu qəbul edib. Görüş zamanı Prezident İlham Əliyev Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinlərinin sədrliyi ilə üç tərəfli işçi qrupunun fəaliyyətini müsbət qiymətləndirib. Müsbət məqamlar arasında Rusiya, Azərbaycan və Ermənistanın baş nazirlərinin müavinlərinin sədirliyi ilə üçtərəfli işçi qrupun işinin intensivləşməsini qeyd etmək istərdim. Lap yaxın vaxtlarda Sankt-Peterburqda yeni görüş keçirilib. Ümid edirik ki, 2020-ci il noyabr bəyannaməsinin implementasiyası məqsədi ilə məhz kommunikasiyaların açılması, Azərbaycan yüklərinin və vətəndaşlarının Naxçıvan Muxtar Respublikasına maneəsiz çatdırılmasının təmin edilməsi kontekstində də praktika addımlar atılacaq. Bu, Ermənistan tərəfinin hüquqi öhdəliyidir. Lakin təəssüf ki, 2-ci Qarabağ müharibəsinin başa çatmasından il yarımdan çox keçməsinə baxmayaraq, bəyannamənin həmin bəndi indiyə qədər yerinə yetirilməyib. Düşünürəm ki, bütövlükdə vəziyyətin normallaşması üçün bizim konsepsiya çərçivəsində çox praktika addımlar atmaq mümkün olacaq. Bizim dəyərləndirməmizə görə kommunikasiyaların açılması üçün üç tərəfli işçi qrupun fəaliyyətində müəyyən irəliləyiş var. Razılaşdırılmalı məsələləri biz Ermənistan tərəfi ilə müzakirə etdik. Mənə belə gəlir ki, avtomobillərin maksimum konfort şəkildə hərəkətinə heç bir süni maneə yaradılmaması üçün bu işin təşkili məsələsini necə həll etmək barədə ümumi fikir formalaşır. Rusiya nəticə əldə olunana qədər bu işə kömək edəcək. Ümid varam ki, bu tezliklə olacaq. Biz həm də başqa razılaşmalara uyğun olaraq Azərbaycanda və Ermənistanda sərhədlərin delimitasiyası və demarkasiyası üçün yaradılmış iki komissiyanın xətti üzrə işə məsləhət xidmətləri göstərməyə də hazırıq. Bu barədə konkret təkliflər var. Davam edirik. Xəbər verdiyimiz kimi, qardaş Türkiyənin Muğla bölgəsində meşə yanğınları davam edir. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının daha geniş miqyas almasına imkan verilməməsi və söndürülməsi üçün qardaş ölkəyə köməklik məqsədi ilə yola salınmış Azərbaycan Fövqəldə Hallar Nazirliyinə məxsus amfibiya tipli təyyarə Türkiyənin Muğla bölgəsinin Dalaman Hava Limanına çatıb. Bu arada qeyd edək ki, Türkiyənin Marmaris bölgəsindəki meşə yanğınını törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Anadolu Agentliyi xəbər verir ki, bu barədə Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu bildirib, 34 yaşlı şübhəli törətdiyi əməli etiraf edib. O, keçmişdə həmin rayonla bağlı yaranmış ticarət mübahisəsi ucubatından əsəbləşib və hətta ailəsində yaranan problem səbəbindən özünü öldürmək istədiyini də bildirib. Bundan başqa hadisə yerində 2 benzin bidonu da tapılıb. Avropa İttifaqı Şurası Ukrayna və Moldovaya namizəd statusu verilməsinə qərar verib. Bununla bağlı Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel Twitterdə paylaşım edib. Şura Gürcüstana Avropa İttifaqına namizəd statusu verməyib, lakin Avropa perspektivinin tanınmasına qərar verib. Şarl Mişel bildirib ki, Avropa İttifaqı Gürcüstana həllini gözləyən prioritet məsələləri yerinə yetirdikdən sonra namizəd statusu verməyə hazırdır. Öz növbəsində Gürcüstanın dövlət başçısı Saloma Zurabaşvili Avropa İttifaqının qərarına münasibət bildirib. O, bu barədə Twitterdə qeyd edib ki, tarixi gün Gürcüstanın Avropa perspektivi tanınıb. İndi biz namizəd statusunu əldə etmək üçün növbəti aylarda əzmlə işləməyə hazırıq. Amerika Birləşmiş Ştatları Ali Məhkəməsi evdən kənarda silah gəzdirmə ehtimalına aydınlıq gətirib. Belə ki, Ali Məhkəmə ölkənin konstitusiyasına edilən ikinci düzəlişin əhəmiyyətini nəzərə alaraq evdən kənarda silah gəzdirməyin mümkün olduğu barədə qərar qəbul edib. Məhkəmənin qənaətinə görə təklif edilən məhdudiyyətlər Amerika Birləşmiş Ştatları konstitusiyasının ikinci düzəlişində nəzərdə tutulan şəxsin silah saxlamaq və gəzdirmək hüququnu pozur. Qeyd edək ki, Ağ Evdə Amerika Birləşmiş Ştatları Ali Məhkəməsinin ictimai yerlərdə silah gəzdirmək hüququnun qorunması ilə bağlı qərarından məyusluq ifadə edib.
Ve sonda Amerikalı üzgüçü Budapeşte geçirilen dünya çempionatında hovuzda huşunu itirerek boğulma tehlikesiyle üzleşip ve meşkisi tarafından xilas edilib. Sinkron üzgüçülük üzere 4 kat olimpiya mükafatçısı olan İspanyalı meşkçi solo serbest final meşkinin sonunda üzgüçünün hovuzun dibinde battığını gördükten sonra suya atılıb. İdmançıya evvelce hovuzun kenarında ilk yardım gösterilib. Amerikalı üzgüçü 25 yaşlı Anita Alvarez'in vəziyyətinin hazırda yaxşı olduğu bildirilir. Qeyd edək ki, Alvarez'in komanda yarışında iştirakı ilə bağlı qərar isə həkimlərin müayinəsindən sonra bəlli olacaq. Belə hörmətli tamaşaçılar, mənim bugünlük sizə çatdıracağım xəbərlər bunlar idi. İTV Xəbər növbəti buraxılışı saat 12:00-da həmkarım Aydın İsmailovun təqdimatında efirdə olacaq. Sağ olun.